Salam, hər vaxtınız xeyir, əziz abonentlər. Bu gün sizlər üçün Dövlət İmtahan Mərkəzinin təqdim elədiyi onun üçün Azərbaycan dili test veb saytının suallarının izahlarını verəcəm. Yəni bu videoda nə etibarən inşallah hər həftə ərzində çalışacağam ki, bu kitabın bütün izahlarını bitirəyəm. Bu kitabın deməli işləyənlər bilirlər ki, ilk səhifələrindən mətn tipli suallar başlayır, daha sonra həmin mətnləri test tipli suallara vəz edir. İlk mətnimiz də Aslan qoyası mətnidir. Bu mətnin 1-ci on sualı testdən ibarətdir. Digər onluq isə açıq tipli suallardan ibarətdir. İnşallah bu videoda hər birinə baxacağıq bir-bir. Əvvəlcə biz mətni oxuyaq bir yerdə, daha sonra sualları təhlil eləyək. Aslan qoyası mətnini Mən həyatın öz oğluyam, həyat üçün hazıram. Bizim Aslan qoyasının dastanını yazıram. Saray qızım mahni yar tanınmışdı yar-yar, süd kimi ağ bənizi onu Xəzər dənizi öyütmüşdür qoynunda göz muncuğu boynunda. Xan sarayı qocalmış, xan da nə qüvvə varmış, nə canında ixtiyar, o qızına can deyə başlamışdır hiyləyə. Qızım gülüm mahni yar göz dikdiyim bircəsən, qocalmışam görürsən yoxdur əvvəlki halım ağarmışam, ağarmışdır saqqalım. Näyim varsa sənindir, Bakı öz vətənindir, sənə vəsiyyətim var. Yurdumuzda qınıyazlar at oynatmaq aman ah göz göstərməsin qoy Allah. Suların zümzüməsi quranın tanrı səsi. Keçməsin yadəlləri qızım bizim əllərə dünya kəsilmiş yağı, cəlladların ayağı. Kəsilməmiş bu yerdən oğul kimi döyüşsən. Atıl incik gecəyə vuruş pəncə-pəncəyə. Sənə yenə sözüm var şöhrətli şanlı xanlar elçi göndərir sənə, rəhmin gəlsin atana. Seç onların birini həm də Cahangirinə qoy qüvvəmiz xoxalsın, adım tarixdə qalsın. Deməsənlər bizim xan düşmənin qabağından qaçdı qoyunlar kimi. Düz deyirsən atacam, bilirəm ki atadan böyük dünyada nə var. Deyə gözəl Mahniyar düşünərək Arabirs atasına söyləyir. Mən dəniz qızı yamadım Mahniyar, əllər arasında şan şöhrətim var. Bu torpaq, bu hava, bu zəngin vətən, bunları duyduqca, düşündükcə mən həyata varlığa məftun oluram. Çöllər padixahı məcnun oluram. Əvəçi verəm bu hissə kursivlə yazılmışdır. Yəni kursivlə yazılıb, yəni digər hissələrdən fərqləndirilib. Deməli, bu hissə ilə bağlı bir sual gözlənilir. Çox da güvənməsin gücünə xanlar, mənim də qəlbim var, arzularım var. Əlimdə tikdiyim bax bu ağ çıxam, hansı bir igidin əyninə olsa. Davamına baxaq. Bir də ağ atımı kim minə bilsə, O şah da deyilsə, xan da deyilsə, olsa da adi bir qapı nöçəri, onundur qəlbimin gizli telləri. Bir gün yeni bir xəbər dedilər ki, bir səhər başlanacaq imtihan, hansı igid bir oğlan ağ atın üstə minsə, ağ çuxanı geyinsə, onunküdur mahniyar. İgidlər, pəhləvanlar Bakıya üz tutdular, sət çəkildi dörd yana. Ağ at gəldi meydana. Əvvəlcə loğa bir xan ağ atın dilovundan. Fikirin dilov da burda, üstündə bir rəqəmlə qeyd olunub. Deməli bununla da bağlı bir sual gözlənilir tutub bir şillə vurdu. O atı qorxudurdu. Ətraf baxırdı mat-mat, dilovu -mat, dartaraq at qulağını şəklədi, əli ilə təpiciledi. Yıxıldı torpağa xan o gəlmişdi İrandan. Sonra bir dəliqanlı gözləri həyəcanlı, ürəyində fırtına, atın yastı sırtına sıçradı birdən-birə ağ at yataraq yerə, ağnadı, bastı bunu qan apardı burnunu. Ağ at öz vərdişiylə, kəmərində dişiylə yapışdı birdən-birə, onu da vurdu yerə. Gəli qoçaq aslanım, gəli qaçaq aslanım. Gəl ki meydan sənindir, tülək tərlan sənindir. Aslan süzür o xana, geyinir ağ çuxanım. Qalxır atım belinə, at dönür dağ yelənə. Sevinərək mahniyar, boylanır xumar xumar. Taleyindən küsürxan onun qaş qabağından bulud yağır elə bil. Çünki qaytaran deyil verdiyi vədəsini, çölün bir gədəsini çağıracaq çürəkən. Günlərin birində əsən küləklər Gətirilir Bakıya acı bir xəbər. Bakının hakimi Hüseynqulu Xan səhər yuxusundan ayılan zaman bütün dövlətini, bütün varını, şəhər qalasının öz açarını Knyaz Sisyanova təslim verməli, yoxsa ordumuzun dağıdan əli sizin də ölkənizi yandıracaqdır. Yerdə padşahların dediyi haqqdır. Knyazın ordusu yetişib həmən bürünmüş şəhəri dörd bir tərəfdən. Xan saf fikirlərə gəl qolub naçar sorur nöçərlərdən hardadır açar? Aparan, aparan verin knyaza, güvənsün Rusiya böyük Qafqaza. Selin qarşısını almaq mı olar? Tüfəngdə çaxmağın mənası varmı? Özünü irəli verərək aslan deyir, "Qoy atarım mən aparım xan." Xansa qəzəblənir, bağırır, "Apar, əl açıp oynasın gələn ordular." Aslan qarşılayır, onların açar, knyaza baş əyir, əlində açar, qırılır qəlbində sədəfli bir saz, başını dik tutan o məğrur knyaz, sadiq qullarına şöhrətli çarın Knyaz Sisyanovdan salam aparın. Teyeraj açarı açara qürurla baxır. Aha, davam eləy. Teyeraj açara qürurla baxır. Aslanın başından tüstülər qalxır. Qanonun beyninə sıçrayır birdən, açarı Knyaza təslim edərkən, çalır xəncərini onun köksünə Alqış tarixtdəki o şanlı günə al deyir payını soruşma nədir çara qullarından ilk ədiyədir döyüş döşün medallı kinyaz cəngilli didalı kinyaz boyanmışdır al qana salamaz Azərbaycanım artıq çəkildi yoxa bizim ağat ağ çuha şəhərdə yoxdur aslan verəcəkdir yurduxan gəlir səssiz ordular gecənin vicdanı dar ordu dolur şəhərə az qalmışdır səhərə tez oyanır mahniyar gözündə fırtınalar Görür saray odalmış, nə bir köməkçi qalmış, nə aslandan bir xəbər. Bunu qopan küləklər xəbər verir aslana. Qızı görür yağlar, şahin kimi mahniyar atılır pəncərədən. Mehriban güclü birəl deyir ki, "Aslanam gəl, aman ağat, can ağat. Cah sıçra caq yerə yat, bizi vermə düşmana, apar çıxar bir yana. Qabaq dipsiz qara su, arxa düşmən ordusu. Laçan kimi mahniyar gözündə fırtınalar." deyir aslan, "Əzizim, Son günümüzdür bizim, düşmənlər gördü bizi, tutub hər ikimizi salacaqlar zindana. Zindana salacaq, zindanalara salacaq, kim öləb, kim qalacaq. Dözməkdən isə bu dərdə namusumuz əllərdə didilməsin, aman, ah dənizə, dəniz bizə son pəna. Sür ağatı dənizə, dəniz anadır bizə. Aman ağat, can ağat, dənizin qoynuna yat, bizi vermə düşmana. Bir ruh gəldi aslana, öpərək mahnı yarı vurdu dənizə sarı. Atını diq qayadan Aq at səçrədə əlan köpüklü dalğalara suları yara-yara alacaq qol atdılar, gözdən itib battdılar. Onlar çəkildi yox, yoxa? Bir də ağ at, ağ çuxa. Deməli, mətnləm bu qədər. Bundan sonrakı hissə artıq mətnlə bağlı olan sualları əhatə eləyəcək və bir-bir başlayaq sualların izahına. 1-ci sual. Deyir ki, Mətnə görə şəhər qalasının açarını Knyaza verməyə razı olmaq nəyin rəmzi idi? Yəni razı olan kim idi? Hüseyn Qulu Xan idi. E, təbii ki, şəhər açarını təhvil vermək təslim olmağın rəmzi idi. E, bu asan bir sualdır. Doğru cavab burada olacaq. C variantı. Yəni e, daha dəqiq desəm E variantı. Dövişdiyi təslim olmağın, döyüşsüz təslim olmaq e, doğru cavab E bəndə olacaq. Sadə bir sualdır. Burada sizin üçün işarəliyam bu variantı. Dolqru cavab E bəndə. Dövişsiz təslim olmağın əlaməti idi. Davam edək növbəti suallardan. 2-ci sual. Mətnə əsaslanmaqla doğru fikirləri müəyyən edin. Ata ilə övladın həyata baxışı eyni deyil. Bəli, bu doğru fikirdir. Çünki Əhtəsi Hüseynqulu xan fikirləşir ki, əsas taxt tacdır. Qızına təklif eləyir ki, sən taxt üçün çalış ki, hərəkət eləyəsən və güclü bir xanla evlənəsən, amma qızı Mahniyar eyni baxışda deyil. Deməli bu fikri biz doğru saya bilərik. Bakı, Bakının bu günü daha ürəkaçandır. Ümumiyyətlə mətində Bakının bu günü ilə bağlı hər hansı bir fikir yoxdur. Yəni düşünə bilərsiniz ki, bəli, Bakı hal-hazırda daha müstəqil və daha güclüdür. İntiş, artıq nizamlı, intizamlı bir ordumuz var. Bu məsələn, bu fikirlər müsbət fikirlərdir, doğru fikirlərdir, amma sırf olaraq mətində Bakının bu günü ilə əlaqəli heç bir məlumat yoxdur. Ona görə mən ikinci fikri doğru kimi götürə bilmərəm. Yel məcazi mənadaşır. Bəli, burada dağ yelindən söhbət edir. Mətnə bir də baxsaq görəcəksiniz ki, orada dağ yeli deyir. Burda da ə, məcazi mənada işlənmişdir. Fikir olaraq doğru fikirdir. At minmək hər kəsin ə, bacardığı sadə bir işdir. Ə, bu fikirdə yanlışdır. Ümumiyyətlə mətində elə bir fikri yox idi. Verilən vədə əməl edilir. Bəli. Verilən vədə əməl edir. Bu da mahnı yarın verdiyi vəd idi ki, yəni bu ağ, at ata kim minsə, ağ çuxanı kim geyinsə ə, onunla evlənəcəm deyir və öz vədinə də əməl eləyir. Doğru cavabımız olacaq 1, 3 və 5. Doğru cavab A variantı. Növbəti sual 3-cü sual. Çərçivə daxilində verilmiş ifadə mətndəki yerinə görə hansı mənanı bildirir? Deməli biz qaydağ mətndəki həmin hissəyə çərçivə daxilində verilən hissə. Bu bu səhifədə deyil, ilk səhifədə olmalıdır. ikinci səhifəyə çevirək. Bəli, çərçivə daxilində verilmiş hissə budur. Baxın, kəsilmiş yağı. İndi gəlin mənanı oxuyaq. Qızım, bizim ellərə dünya kəsilmiş yağı. Yəni bizim ellərə, bizim diyarlara dünya düşmən kəsilmişdir, demək istəyir burada. Yəni bizim fikir verməli olduğumuz məqam budur. Gəlin indi bir də baxaq 3-cü sualın izahına. Tərcibə daxilində verilmiş ifadəti ki, mətnin yerinə görə hansı mənanı bildirir? düşmən olmaq mənasında. Rahat sualdır. Gördünüz kimi doğru cavabımız olacaq B variant. Tarix fənnindən əldə etdiyiniz məlumatı əsaslanmaqla mətində təsvir olunan hadisələrin hansı dövrə uyğun olduğunu müəyyənləşdirin. Bilirsiniz ki, artıq tədət tipli suallarda digər fənlərlə inteqrasiya olunmuş suallar var. Bu sualda o tipdə bir sualdır. Burada bizim məlumatlı olmağımız yəni nəyi bilməliyi, nədən məlumatlı olmalıyıq? Açıqxanlığı haqqında. Hüseynquluxan hansı illərdə ə, hakimiyyətdə olub? 1806-cı ilə qədər səhv eləmirəmsə Hüseynquluxan hakimiyyətdə olub və bu da Hüseynquluxan hakimiyyətinin son illəridir. Yəni Hüseynquluxandan artıq Sənov Bakını işğal eləyir. Yəni o da düşür 19-cu əsrin əvvəllərinə, 1806-cı illərə düşür. Doğru cavabımız A variantı olacaq. Baxırıq 5-ci suala. Mətində təsvir olunan hadisələrin ardıcıllığını istəyir bizdən. Aslan ağ çuxFanı geyinir. Xanla qızın dialoqu. Sisyanov açarı təhvil almaq istəyir. İrandan gələn xan məqsədən çata bilmir. Aslan Sisyanova qarşı kəskin hərəkət edir. Deməli, burada birinci məsələ nədir? Xanla qızı dialoqa başlayır. Bir budur. Dialoqu başlayandan sonra ə, xan deyir ki, "Bəs sən güclü biri ilə evlən?" Mahaniyər deyir ki, "Yox. Ağ atla ağ çuxFanı kim ə, geyinsə, onunla evlənəcəm." deyir və Belə bir müsabiqə baş verir. Müsabiqədə birinci İrandan gələn Xan çuxanı gəlməyə çalışır, amma gəinə bilmir. Məqsədən çata bilmir. Ondan sonra Aslan ağ çuxanı gənir. Bu 3-cü hadisə olacaq. Sonra Sisenov açarı təhvil almaq istəyir. Bu 4-cü hadisədir və daha sonra Aslanın Sisenovla qarşı hərəkəti burada 5-ci hadisədir. Yəni ardıcıllığı qursaq 2 4 1 3 5 ardıcıllığı ilə doğru cavabımız olacaq D variantı ə çətinin sual deyildi. Axıraq altıncı suala. Qarşısında dörd bıçaq işarəsi qoyulmuş ifadənin şərhi edir. Gəl indi o ifadənin mətnindən tapaq, görək o harda. D burdadır. Qan onun beyininə qan onun beyininə sıçrayır birdən. Beyinə qan sıçramaq. İfademiz budur. İndi davam eləy test olan yerdən Deməli ifadəmiz nə idi? Dörd bucağın qarşısında olan beyninə qan sıçramaq ifadəsi idi. Bu ifadə haqqında biz doğru fikirlərə axtarırıq. Mecazi mənadadır. Bəli, doğru fikirdir. Mecazi mənadadır. Əsəbləşmək, acığı tutmaq anlamındadır. Bəli, bu da doğrudur. Həqiqi mənadadır. Bu yanlışdır. Təzyiqi qaxılmaq, kəfsizləşmək. Bu da yanlışdır. Beyninə qan tökmək, dilxorçuluq. Bu da yanlışdır. Doğru cavabımız 1 və 2 olacaq. Düzgün cavab olacaq elə A variantı. Davam edirik növbətə sualdan. 7 Mətndəki aslan obrazının hansı fikirlə əsasında təcəyyəlləndirmək olar? Aslan obrazı deməli mehriban, dost, güclü bir ərdir. Bu fikir doğru fikirdir. Vətəninə sadiq hərbiçidir. Ümumiyyətlə aslanın hərbiçi olması barədə mətndə heç bir məlumat yoxdur. Ona görə də, yəni vətəninə sadiqdirmi? Bəli, sadiqdir, amma hərbiçi deyil. Ona görə ikinci fikir səhvdir. Knyaz qarşısında mütillik göstərir. Mütül yəni aslılıq mənasındadır. Bu da yanlıştır. Yəni Knyaza boyun əymir. Maddi cəhətdən digər xanlardan geri qalmır. Amma əslində qalır. Çünki ə, aslan maddiyyət cəhətdən yəni imkanlı biri deyildi. 4-cü fikir də yanlış fikirdir. Seçim qarşısında qalanda fikirlərini sənmiş şəkildə valideynlərinə bildirir. Yəni əslanın valideynləri haqqında mətndə heç bir məlumat yoxdur. 6. anında uyğun qərar verməyi bacarır. Bəli, o anında uyğun qərar verərək knyazın boğazına zərbə endirir. Birdən birə, yəni o ə, baş əymir, yəni mütülük göstərmir. Düşmana qarşı barışmazdır. Bəli, barışmazdır. Bu da doğru fikirdir. Düzgün cavabımız olacaq B e, bəndi. Mətində doğru fikri istirir bizdən indi 8-ci sualda. Hadisələrin baş verdiyi dövrdə qızların seçim haqqı var. Bəli, mahniyar özü seçir. Deyir ki, ata ilə ata kim geyinib, ata kim sürüb, çıxanı kim geyinsə ona könül verəcəm. Ona görə birinci fikir doğru fikirdir. Sosial bərabərsizlik gənclərin münasibətində mane olur. Ümumiyyətlə sosial bərabərsizlikdən burada söhbət yoxdur, e, yəni heç bir maneə də yox idi, çünki mahniyarla e, aslan arasında müəyyən qədər sosial fərq var idi və bu maneə olmurdu. Bu da yanlış fikirdi. Titullar müxtəlif ola bilər. Bəli, yəni bizim burada gördüyümüz titullar nə idi? Knyaz gördüyük, xan gördük, e, müxtəlif şahlar, müxtəlif titullar var idi. Ona görə 3-cü fikri doğru götürə bilərik. Xan ailəsində mühafizəkarlıq hüküm sürür. E, mühafizəkarlıq yox idi. Çünki niyə? Mahniyar öz istədiyi e, öz istədiyinə nail olur və Astanla evlənir. Ona görə mühafizəkarlıq yox idi. Xarizdən gələnlərin hamısı Bakıya eyni niyyətlə gəlmirdilər. Bəli, bu fikir də doğrudur. Bu fikrin doğru olduğunu göstərən nə idi? 1-ci e, fikir oydu ki, e, Mahniyarın Mahniyarla evlənmək üçün gələn kimi idi İrandan İrandan Xan gəlmişdi Mahindaranla evlənmək üçün, düzdür? İkinci fikirdə Sisyanov. Sisyanov nə üçün gəlmişdi? İşqal üçün gəlmişdi. Deməli, hər ikisinin niyyəti fərqlidir. Ona görə eyni niyyətlə gəlmirdilər. Bu fikir də doğrudur. 1 3 5 bizim doğru cavabımız olacaq. Növbəti sual 9. Üstündə bir rəqəm yazılmış sözün kontekstdə uyğun şərhihdir. Gəlin indi həmin sözü tapaq. Görək üstündə hansı sözün bir rəqəmi yazılmışdı. Dərsən ilk ə, səhifədə idi o. Üstündə bir rəqəmə yazılan. Hə, dilovundan sözlənəcəkdir. Ağ at ə, ağ atın dilovundan. Burda məsələ dilovdur. İndi qaydağ sualımıza görə bizə sualda nə istəyir? 9 Hə, üstündə bir rəqəm yazılmış. Yəni dilov sözünün kontekstdə uyğun şərhinə istəyir. Qoşqu ləvazimatlarının ağızlığa bənd edilən, atı idarə etmək üçün nəzərdə tutulan ipdən və ya qaşıqdan ibarət olan hissə. Bəli. Elə düzgün cavabımız A bəndidir. Yəni bizdən dilov sözünün mənasını istəyir. Digər bəndləri oxumağa ehtiyac yoxdur. Düzgün cavab burda olacaq A variantı. Davam edirik növbəti sualdan. 13-cü sual. Mətində istifadə olunmuş nitiket keçətlərinin və qarşısında hansı sürətin nitkində istifadə olunduğunu yazın. Ümumiyyətlə nitiket keçətləri nədir? Məlum müxtəlif nitiket keçətləri var. Bunlardan biri müraciətdir. Sonra görüşmə etiketləri var, ayrılma etiketləri var, təbrik var, alqış var, qarğış var, müxtəlif nitiket keçətləri var. Ə, məsələn, ən çox işlənən də dilimizdə müraciətdir. Bunlar da ə, rəsmi və ya qeyri-rəsmi olmaqla iki qrupa bölünür. Məsələn, xanım, cənab, bəy, bunlar rəsmilərdir. Oğlum, qızım, bunlar da qeyri-rəsmi müraciət etiketləridir. Həmçinin digərləri. Məsələn, görüşürsən, salam, əlveda, bunlar görüşmə etiketləri hesab olunur. İndi mətində istifadə olunmuş etiketlərin qarşısında hansı sürətin nitqində istifadə olunduğunu yazın. Yəni burada biz qayıdırıq indi mətnin əvvəlinə. Gəlin qaydaq elə əvvəlki səhifələrə, birinci səhifədən. Burada müxtəlif nitq etiketləri var. Məsələn, bu burdan başlayaq elə. Qızım, gülüm, mahniyar. Bu nitq etiketi müraciət etiketi sayılır və bunu deyən kim idi? Hüseyn Quluxan idi. Bunu bura qeyd eləyək. Hüseyn qolu. Qızım Gülüm mahniyar. Daha sonra hərəsindən bir etiket götürək. Keçək digər səhifəyə. 3-cü səhifə. Demə görək burda hansı etiketlər var. Deməli bu ə, səhifədə hələ ki Hə, məsələn, aslanın etiqeti var. Deyir ki, özün ə, özünü irəli verərək aslan deyir, "Qoy açarım, mən aparım, xan." Xan burada etiketdir, müraciət etiketidir və məsələn biz hal-hazırda dilimizdən nə deyirik? Tutaq ki, ə, cənab prezident deyirik, düzdür? Dövlət idarətisinə. O vaxtda xan deyirlərmiş. Hə, bu da rəsmî etiketlərdən biridir. Bunu məsələn yaza bilərik ki, "Aslan xan deyir." Ə üçüncü də yenə üçüncü nit keçidində burdan seçə bilərik. Görək burada nə var. Məsələn, ə, Aslan deyir: "Aslan, əzizim." Burada da yenə Mahni yarın Aslana "Əzizim" deyib xitabını qeyd eləyə bilərik nit keçid kimi. Yəni ümmlilikdə bu Sualın cavabını yazanda nitqəçiklərlə bağlı sualın cavabını yaza bilərik ki, məsələn, Hüseynqulu Xan nitqəçəkləri, məsələn, qızım, gülüm. Bunlar nitqəçəkləridir. Sürətin adı kim idi müraciət edən Hüseynqulu Xan. Hüseynqulu Xan. Daha sonra ə Mahniyarın ə, əzizim deyib xitabı var idi, onu qeyd eləyək. Əzizim bu, deyə Mahniyar idi. Bir də ə, Aslanın xitabı var idi, Xan. Onu da xana xitab eləmişdi, Aslan. Yəni bunların hər biri nitiketlərdir. İndi burada 3 dənə xana vermişdi. Mən 3 dənə etiket yazdım. Daha çox yazmaq olardı. 14 kursivlə yazılmış misralar arəcə sözlərin tələffüz formal formasına uyğun niyazın. Kursiv nədir? Bu bayaq qeyd elədiyim yer, iki misradan ibarət olan hissəyidir kursiv. Kursiv yəni mətnində yazı şriftinin bir növüdür. Bunu göstərəcəm sizə hansı növüdür. Baxın bu hissəni görürsüz, digər hissələrdən fərqlənən. Biraz da yaxınlaşdırım sizin üçün. Bunları duyduqca, düşündükcə mən Həyata, varlığa məmnun oluram. Fikir verin digərlərindən fərqlənir, yəni kursivi fərqlidir. Biraz yana doğru məyillənib. Kursiv deyəndə siz bunu nəzərə tutacaqsınız. İndi biz bu sözlərin bir-bir tələffüzünə fikir verək. Ya biz növbəti səhfəyə keçməli idik. A. Kursivlə yazılmış sözlərin tələffüzünə uyğun sözlərin tələffüz formasında yazaq. Burada birbaşa transkripsiyanı özləri qoyublar və biz birbaşa tələffüzünü yazmalıyıq. Cümlə necə idi? Bunları duyduqca, düşündükcə mən. Mən indi yavaş-yavaş yazıram burdan. Bunları duyduqca duyduqca, düşündükcə vergül var düşün düşündük düşündükcə ç xışdırı kimi tələffüz olunur mən həyata varlığa məftun oluram həyata varlığa olur varlığa varlığa məftun oluram Bu formada köçülə yazılmaq hissəsinin tələffüz forması olacaq. Daha sonra keçirik 15-ci suala. Bakı şəhərinin mətndə təsvir olunan vəziyyətini 20 yanvar 1990-cı ildəki vəziyyətinə müqayisə etməklə fikirlərinizi ən azı 2 cümlə ilə yazın. Ümumi məlumat verim. Bu mətndə təsvir olunan hadisələr Bakını işğal etmək üçün gələn Sissyanov idi. Amma 20 yanvar 1990-cı ildə Onsuz da Azərbaycan rusların əlinin altındaydı. Yəni ə, hər hansı bir işğal niyyəti yox idi. Yəni birinci fərq nə idi? Mətindəki ruslar Bakını işğal etmək üçün hücum ə, elə yazaq elə. Mətində ruslar biraz da burdan yazaq ki, yazdığımız yerləşsin. Mətində ruslar Bakını işğal etmək üçün açını işğal etmək üçün hücum etdilər ancaq ancaq 20 yanvar 1990-da qısa yazacam, yer çatmayacaq çox gümanım. 1990-da ə, məqsəd işğal yox. Məqsəd işğal yox, qətliam idi. Çünki onlar birbaşa qətliam məqsədilə hücuma keçmişdilər 20 yanvarda. Bu birinci fərq kimi götürə bilərik. Bura qoyaq 1. İkinci fərq nə yaza bilərik? İkinci fərqdə olar ki, hal-hazırda yəni mətnində biz oxuduğumuz məqamda Bakı Xanı Hüseynqulu Xan var. Yəni Bakıda bir xanlıq var, bir ölkə var və həmin ölkənin ordusu var. Ruslar hücum edəndə bir ordu ilə üz-üzə idilər. Ən azı iki ordu arasında ə, müharibə baş verib. Amma Erminiyanlarda hücum etdikləri zaman əliyalın insanlarla, yəni əlində silah olmayan insanlara hücum etmişdilər. İkinci fərqi də budur. Yəni ən az 2 cümlə ilə ifadəliyindir. Biz də ikinci cümləmizi belə qeyd eləyək ki, mətində iki ordu arasında mətində 2 ordu arasında arasında müharibə müharibə təsvir olunub olunub ancaq yenə 20 yanvar 20 yanvar 1990-cı ildə 90-cı ildə deməli necə qeyd eləyək 90-cı ildə silahsız insanlara hücum olunmuşdu silahsız insanlara insanlara hücum olunmuşdu. Olunmuşdur. Deməli, fərqləri budur. Və burada qətliam idi. İşqal yox, qətliam idi, yazmamışam. Hə, 15-ci sualın da cavabı bu formada olacaq. Keçirik. 16-cı suala. Planın bəndlərinin qarşısında aid olduğu tərkib hissəsinin adını yazın. Ümumiyyətlə planın 4 müxtəlif forması var. Bunlar başlıq plan, sual plan, tezis plan və stat planı olaraq dəyişir. Bizə verilən bəndlərə baxırıq. Özündən razı qənyaz, xanın narahatlığı, aslanın cəsarəti, Xəzər sularına qovuşma. Bunlar da başlıq plana aid olan nümunələrdir. Planın tərkib hissələri isə 3 zədən ibarətdir: giriş, ə, sonra əsas hissə və nəticə. Biz indi bu ə, bizə verilənlərin hansı hissəyə aid olduğunu mətndən müəyyənləşdirməliyik. Özündən razı Ruskin yazır. Bu artıq məsələlərin ə, belə deyək də yüksəlməsinə doğru baş verən əsas hissələrdən biridir. Ona görə bura qeyd edirik: əsas hissə. Sonra xananın rahatlığı bu mətnin əvvəlində, yəni mətnin giriş hissəsinə aid olan bölmədir. Bura qeyd edirik giriş. Aslanın cəsarəti, aslanın cəsarəti də əsas hissəyə aiddir. Əsas hissə qeyd edirik bura. Sonra Xəzər sularına qoşulma da nəticədir. Xəzər sularına qoşularaq mətnini, yəni əsəri bitiririk. 16-cı sualın cavabı da bu formada olacaq. Keçirik növbəti suala. Yəni ə, sonuncu hissəyə keçirik. 17-ci sual. Nöqtələrin yerinə uyğun adları yazmaqla Euler Venn diaqramını tamamlayaq. Mühafizəçidir, istəmədiyi işə razılıq verir. Mühafizəçidir kim? Bakıxanın Hüseynqulu Xan istəmədiyi işə razılıq verir. Hansı idi istəmədiyi iş? Qızını istəyirdi ki, bir xanla, şahoğlu ilə evləndirsin. Yəni aslana vermək istəmirdi, amma məcbur razılıq verir, çünki bilir ki, Mahniyar öz fikrinə dönən deyil. Yəni birinci bəndə yazırıq Hüseyn Quluxan. Hüseyn Qulu Xan. Yəni bu birinci fikrə uyğundur. Sonra oxuyaq, özünü dəniz övladı adlandırır və müstəqil fikir söyləməyi bacarır. Özünü dəniz övladı adlandıran Mahniyar da müstəqil fikir söyləməyi yenə də o aslana öz fikri ilə sestiyi üçün müstəqil fikir söylənməyi bacarır. Burada qeyd eləyirik Mahniyar. 3-cü bənddə yazılıb ki, Bakı sakinidir. Yəni Hüseyn Quluxandan Mahniyarın ortaq cəhəti nədir? Bakı sakini olmaları. Yəni fikir də doğrudur və tamamlanır. Sonra 18-ci suala keçirik. Yadellilərin Azərbaycan torpaqlarına hücumu yalnız Aslan qayasında göstərilənlərdən ibarətdir fikrinin yanlış olduğunu əsaslandıran ən azı 2 fakt yazın. Ümumiyyətlə Əhəmməs tarix oxumuşuq və bilirik ki, Azərbaycan torpaqları ərəb işğalından tutmuş, monqolların yürüüşü, sələb yürüüşü və müxtəlif hücumlara məruz qalıb. Yəni mən hərəsini aid bir nümunədir, bir köhnə dövrə, bir də yeni dövrə aid bir nümunə qeyd etmək istəyirəm. Siz də müxtəlif dövrlərə aid müxtəlif faktları təbii ki, yaza bilərsiniz. Bu elə bir sualdır ki, bir neçə cavabı, bir neçə formada yazmaq mümkündür. Məsələn mən Teymurilərin yürüşünü qeyd edəcəm birinci 14-cü əsrdə. Məsələn yazaq 14-cü əsrdə əsrdə Teymurilərin Teymurilərin yürüşi. Bilirsiniz də Teymurilərin yürüşi Əmir Teymurun adı ilə bağlıdır. 3 dəfə yürüş eləyiblər. Məsələn nöqtənizdə qeyd edə bilərsiniz. Çünki bu abituriyentlərin oxuduğu tarix fənnilə əlaqədar olduğu üçün siz yəni bu mövzunu bilməlisiniz. Təmurların yürüşü, məsələn, 1-ci yürüşü qeyd edə bilərsiniz. 1386 2-ci yürüşü Təmurların ondan 1 il sonra idi, səhv eləmirəmsə 1387 idi. 3-cü yürüşləri də 1400. Yox, 1399. İlin sonunda. Digərini də mən yeni dövrə aid bir nümunə kimi vermək istəyirəm. Ermənlərin Xocalıya etdiyi hücum. Yəni Xocalı soyqıramı haqqında 1992-ci il 1992-ci il 26 fevral 26 fevral. Xocalı soyqıramı Soyqırma. Kim tərəfindən olundu? Ermənilər tərəfindən. Ermənilər tərəfindən qeyd edə bilərik bunu da. Keçdik 19-cu suala. Sissianovun hücumu səbəb və bu səbəbin nəticəsi. Asan sualdı bu da. Sissianovun hücumunun nəticəsi nə oldu? Birinci fikir ən ən başlıca fikir Bakı işqal olundu. İşqal olundu. İkinci fikrimiz nədir? Deməli, Mahniyarla Aslan öz əqidələri uğrunda şəhid oldular. Yəni ma Mahniyarla Aslanın belə qeyd eləyək. Mahniyarla Mahniyar və Aslan öz əqidələrinə görə, əqidələri uğrunda əqidələri uğrunda canlarından keçdilər. Demə də çalışın ki, ə, keçdilər. Çalışın ki, bu ə, tip suallara cavab yazarkən ümumiyyətlə heç bir açıq tipli sualı cavabsız qoymayın və cavab yazarkən biraz bədi cümlələr qurmağa üstünlük verin, yəni ona da fikir verinlər. Şeyx Məhəmməd Xiyabaninin "Amal uğrunda ölmək əbədi yaşamaqdır" aforizminin aslan və məhniyarın hərəkəti ilə əlaqələndirməklə fikirlərinizi ən az 2 cümlədə yazın. Ümumiyyətlə amal uğrunda ölmək əbədi yaşamaqdır. Bu fikir Şeyx Xiyabaniyə aiddir. Yəni nə deməkdir? Yəni öz məqsədin üstündə ölmək Elə ə, yaşamağın bir növüdür. Yəni mətində qeyd olunan aslan və mahniyarın hərəkətləri əlaqələndirməklə belə bir xüsusiyyətlər yaza bilərik ki, məsələn birinci mahniyar, mahniyar anmalı nə idi? Birinci anmalından başlayıq. Mahniyar öz anmalına sadiq çıxaraq, yəni öz anmalına görə birinci olaraq aslanı seçir. Məsələn belə qeyd edə bilərik ki, mahniyar mahniyar öz anmalı üçün əmal üçün aslanı seçir. Hər şey də mətndə bundan sonra başlayır hadisələr aslanı seçəndən sonra. Daha sonra artıq Hüseynqulu Xan təslim olmağa razılıq vermişkən aslan knyazı öldürür. Və bundan sonra da, yəni aslan knyazı öldürəndə artıq bilirdi ki, ə, onlar sağ qala bilməz və Sissenov Bakını işğal eləyəcək. Və daha sonra Mahniyarla daha sonra aslan ə knyazı knyazı öldürərək öldürərək öz əqidəsini ə, göstərir və mütəliliyi mütəliliyi ə qəbul etmir. Qəbul etmir. Sonda isə sonda isə ə mağniyar və aslan mağniyar və aslan düşmən əlinə keçməkdən sə düşmən əlinə Ali yanlış yazdım. Düşman eline getirmektense ölmeyi yani ölmeyi yani neyi? Öz egideleri için əqidələri üçün yaşamağı yaşamağı üstün üstün tuturlar Əziz abituriyentlər, bu günlük izahlarımız bu qədər. İnşallah növbəti sualların da, növbəti mətnlərin də bir-bir izahları olacaq. 10-ci sinif test toplusunun testlərinin bir-bir mətnlərin daha sonra da test suallarının bu formada video izahlarını sizlər üçün paylaşacağam.